Dünəndən bir el məsəli, bir söz, bir el dili ilə sevirəm də bu el dilində atalar məsəllərini. Bilirsən, əslində insanın belə deyək də biraz elə bir fikrini tamamlayan məqamlardır onlar demək istədiyim. Deyir, bu nədirsə səni dingildədir. Belə bir ifadə eşitmisən sən? Eşitmişəm, əlbəttə eşitmişəm. Amma bu atalar dediyim bilmirəm. Səndən öyrəndim ki, yəni, atalarımız da deyibmiş. Hə, yaxşıdır. Var, o deyimlərdə işlənən ifadədir. Yaxşıdır. İndi bu nə məsələdirsə, dünəndən deyir, avazı gəlir, şeytanı gəlir, özü də gəlir ki, rejissorumuz deyir, bir sürprizim var. Görən o nə sürprizdir? Ay, rejissor. O deyir ki, sənan, mən təkrarlayayım, 28 ildən sonra Azərbaycan radiosu ilk dəfə olaraq Şuşaya canlı bağlanır. Bu başqa bir şeydir. Şuşanın səsi. Şuşanın səsi radiomuzdan gələcək. Ürən necə düzdür sən düdəndən bugünə heç birimizə deməmsən. Telefon xəttində Nəsimi Paşayevdə. Sabahınız xeyir olsun Nəsimim. Hər vaxtınız xeyir olsun. Eşq olsun. Gözəl dağlı Şuşadan hər birinizə bütün Azərbaycana salamlar olsun. Şuşanız şehi səsdə hiss olunur. Bəli, bəli, çox gözəl bir havadır. Şuşanın səhəri mənim gözümün qarşısında mən dəstə qızı idim. Hələ də qalır. Amma xahiş eləyərdim, o 28 ildən sonra bir balaca təsvir eləyərdim. Səhər necə açılır orada? Payız səhərləri. Belə deyim də sizə, mən əvvəllər Şuşanı görməmişdim. İlk dəfə dünən gəlib görmək. Mən də görməmişəm heç vaxt. Yəni, təsvir eləmək çox çətindir. Azərbaycanın demək olar ki, qarış-qarış gəzmişəm. Yəni, cənubundan, şimalına, şərqinə, hər tərəfə gəzmişdim. Xankəndində olmuşdum sovet vaxtı, amma çox təəssüf ki, Şuşaya gəlmək qismətim olmamışdı. Yəni, belə bir avuhava, belə bir gözəllik, yəni, təsir eləmək çətindir. Yəni, çox çətindir. Onu gərək göz görsün. Qaldığımız evdən səhər-səhər tezdən saat 6-da durub boylanıram balkondan. Ancaq dağlar, dumanlar, gözəl hava, gözəl avuhava, yəni, çox çətindir. Şuşanın hansı hissəsində qalırsınız? Bax, girişindən girdin, bir dənə təsvir eləyin, zəhmət olmasa. Valla, Şuşandan girdiyi orada iki dənə yol var. Biri yuxarı qalxır, biri aşağı düşür. Tuşsu parkı ilə, tuşsu bağı var idi. Qalır mı yerində tuşsu parkı? Yəqin eşitdir. Yalan deyək. Sağ tərəfdən vurulur, qalxır üzü yuxarı, sanatoriya tərəfə. Digəri də aşağı düşürdü, bəli. Biz yuxarı qalxmadıq, biz şəhərin mərkəzi var, aşağıya doğru. Aşağıya doğru. Hal-hazırda da qaldığımız yer, bu bir kilisə var, kilisəyə yaxınlaşdıq. Və yuxarıya doğru gəldik, hal-hazırda kilisənin yanında. Nəsimi bəy, deyirəm ki, Allah heç kimi məlumatı olmadığı mövzu barəsində aparıcı olmağı qismət eləməsin. Sitarə uşaqlıqda Şuşanı görüb, siz də maşallah indi Şuşadasınız. Mən yazıq, az vaxtdan sonra sən də gələcəksin. 33 yaşımda heç vaxt ayağım Şuşaya dəymib, qalmışam belə, sevinirəm. Amma ən yaxşı yaşdadır ki, bu dəqiqə gedib görəcəksən və o hissləri hansı ki eşidirsən, özün yaşayacaqsan. Valla, sözün əsli mənasında, siz danışın, mən elə o uşaq kimi ağzımı açım sizə qulaq asın. Yok. Ən yaxşı hal budur bu dəqiqə. Mən görsəm belə, mən də yəni danışa bilmirəm. Adam 2 gün dünəndən buradayam. Adamın dili dodağı quruyur. Yəni matı mutun quruyur. Danışa bilmirsən. Həqiqətən bu gözəlliyə baxırsan, bu sevinç, bu duyğu, bu hiss. Yəni bunları gördükcə insan nə edəcəyini bilir. Halallıq var, onun ifadə var. Halallıq və havasında qəribə bir şeydir. İnsan havasını udur, sanki hər şey doyur, tutur, tox tutur. Siz orada nə işlə məşğulsunuz? Nəyə görə ezam olunmuşsunuz? Nəyə görə getmişsiniz? Belə deyim də, biz vətən müharibəsi başlayanda bizim şirkətin ambulansları vardı. Bizdə o sahədə bir xidmət göstərən var. Biz rəsmi olaraq müraciət etdik ki, biz öz ambulanslarımızla və tibbi personalımızla Azərbaycan ordusuna yardım eləmək istəyirik. Rəhbərlik səviyyəsində razılıq verildi və biz ezam olunduq Gəncə hərbi hospitalına. Təxminən bir ay 4 avtomobil və 12 personallan biz orada hərbi həkimlərimizə yardım elədik. Yaraların daşınması olsun, onlara tibbi müdaxilə olsun. İlkin tibbi yardımın göstərilməsi. Bir aydan sonra belə bir qərar verildi ki, Qubadlı Cəbrayıl artıq alınıb. Qubadlı da bu hərbi hospital açmaq lazımdır, Səhərə hospitalı. Və Gəncə hospitalı deməli, Qubadlının Xanlıq kəndində, sizin ilkin müəllimin kəndində. Bizim ilkinin doğma kəndi, dədə baba yurdu. Həmin kənddə biz Səhra hospitalı açmaq vəziyyəti yarandı və biz iki avtomobilimizi götürərək gəldik ora. Onu deyin ki, həm bizim şirkətin hünər qrupunun təsisçisi Ehtiram Qudiyyət, bir də mən, hər ikimiz ambulans sürdük bu dəqiqə burada və Qubadlıda... Sizin şirkətin rəhbəri də?
Bəli, bəli, şirkətin təsiri var. Eşq olsun. Bir ambulans sürür, bir də tək eləyiniz. Bəli, bəli, ambulans sürür. Yəni, bir ambulans o sürür, birini mən sürürəm. Eşq olsun. Artıq Şuşa şəhəri alınandan sonra, təbii ki, yenə hərbi rəhbərlik dedi ki, Şuşa şəhərində də tibb xidmətini açmaq lazımdır. Və biz böyük məmnuniyyətlə hər ikimiz, həm Ehtiram müəllim, həm mən, hərbi hospitalın tibbi heyəti ilə bərabər yola çıxdıq. Sözüm açığın deyim, yollar biraz çox-çox çətin yollar. Çətindir. Bizim o 7 aşırım, heç kim gözü ilə görməsə inana bilməz ki, o 7 aşırım var, düz yuxarıda. Səhər xanım, belə bir məsələ var, biz normal yolla gəlmədik. Bizim bu rəşadətli ordumuz Şuşa qalasını almaq üçün kənd yollarından, meşənin içindən bir yol seçmişlər. Biz də təsəvvürün 2 günə zorla gəlib çıxmışıq bura. Və gəldik indi inşallah bu günlərimə tam yerləşib tibb xidmətini buradakı əsgərlərimiz üçün açmağı düşünürük. Allah sizdən razı olsun. Allah sizi bir kərimə, qorusun, Allah sizi əsgərlərimizi qorusun. Bax, bu həmrəy olub, səfərbər olub, hər kəs bir əsgərdir. Yəni, həqiqətən səngərdə dayanan əsgərlə çiyin-çiyinə başqa bir vəzifəni icra eləyən, başqa bir sahədən can yandırıb, bax, o vətən torpağına gedən, öz borcunu yerinə yetirmək istəyən hər kəs əsgərdir. Nəsim bəy, bizim də yerimizə gəzin. Bizim vətəndaş budur. Valla inanırsa səhər tezdən durmuşam, düşmüşəm, indi əlim cilində gəzirəm. Gəzin, gəzin. Bizim yerimizə də gəzin. O meşəyinə üzü yuxarı əziyyətlə qalxdığınızı halal himmət elə rahat-rahat o yollarda gəzin. Bizim yerimizə də gəzin. Qışqırın, mahnı oxuyun. Arasında gəzirəm. Hal-hazırda 2-3 binanın arasında gəzirəm. Yaxşı edirsiniz. Çox sağ olun. Səhər-səhər Şuşadan ab-hava, bir meh, bir halallıq, bir sərinlik, bir nə bilim ürəyimizə təskinlik. Çox sağ ol İlkin. Yaratdı, siz də ötürdünüz. Siz də gələrsiniz. İnşallah bütün ən qısa müddətdə Azərbaycan bütün gəzməli, görməli yerlərini gəlib, bu yerləri gəlib görərlər. Saniyə bə saniyə gözləyirəm. Gözləyirəm ki, açam deyəcəklər ki, yollar açıldı. Eşq olsun. İnşallah. Eşq olsun bizim ordumuza, eşq olsun bu qəlbəni bizə yaşadan hər kəsə.